Caucasian Bureau decided to Karabakh to be a part of Azerbaijan, Armenia. I'm sorry. About revolution side. No, that's not what I want to hear. Kafkas Bürosu karar çıkarmıştı ki Qarabağ Azərbaycanın ərazisidir, deyən Paşinyan sonradan sözünü geri götürməklə Ermənistanın işğalçılıq mahiyyətini ortaya qoydu. Rabitəsiz və əsassız fikirlər səsləndirməklə özünü gülüş hədəfinə çevirən baş nazirin bu məşhur debatını yəqin ki xatırladınız. Prezident İlham Əliyevin Nikol Paşinyanı tarixi faktlar qarşısında aciz duruma qoyduğu, ona sözün əsl mənasında beynəlxalq hüquqdan və tarixdən dərs keçdiyi o gündən Münhen Təhlükəsizlik Konferansından bir il ötür. 2020-ci il fevralın 15-də gerçəkləşən iki tərəfli görüşdə prezident 200 il ərzində imzalanmış çoxsaylı saziş və müqavilələrdən danışmaqla Erməni baş nazirin yalanlarını argumentlərlə ifşa etdi və Ermənistana öz yerini göstərdi. Prezidentin beynəlxalq tribunadan səsləndirdiyi argumentlər və mesajlar Azərbaycan xalqını bugünə hazırlayırdı. Qısası, bir il müddətində Azərbaycanın həyatında çox şey dəyişdi. Münxen Təhlükəsizlik Şurasının panel müzakirələrindən bir il ötməsinə baxmayaraq, hələ bundan sonra uzun illər bütövlükdə həm Azərbaycan xalqının, dünya ictimaiyyətinin, dünya siyasi liderlərinin yaddaşlarında bundan sonra da qalacaqdır. Əlbəttə ki, bu müzakirələrdə ölkə prezidenti Cənab İlham Əliyevin qətiyyəti, prinsipiallığı, konkret mövqey ortaya qoyması hər birimizin yaxşı yaddaşımızdadır. Bütün bunlar onu göstərir ki, Cənab prezidentimiz hər zaman verdiyi sözlə onun əməli vəhdət təşkil edir və bugünə kimi verilən bütün sözlər hər biri artıq reallığa çevrilibdir. Dövlət başçısı bu çıxışı ilə özünün prinsipial, qətiyyətli mövqeyini, diplomatik məharətini və Azərbaycanın gücünü beynəlxalq tribunadan təkcə Ermənistana yox, dünyaya bəyan etdi. Çünki eyni ssenari bundan əvvəl prezidentin Bişkekdə MDB dövlət başçılarının samitində və Valdai klubundakı çıxışında da təkrarlandı. 2019-cu il oktyabrın 3-də Azərbaycan prezidenti İlham Əliyev Valdai klubunda Paşinyanın səsləndirdiyi əsassız iddialara Qarabağ Azərbaycandır nida deməklə konkret mövqe nümayiş etdi. Так что Карабах – это Азербайджан. И восклицательный знак. Cənab prezidentin Qarabağ Azərbaycandır nida deməsi Valdai forumundan düz bir il hətta keçmədi. Azərbaycan artıq tarixi torpaqlarını geri almış oldu. Və bu deməkdir ki, bizim tərəfin xəbərdarlıqlarını mütləq şəkildə göz ardına vurmaq lazım deyildi. Beynəlxalq tribunalardan verilən bu mesajlar 44 günlük müharibədə əldə olunan tarixi qələbənin, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasının əyani sübutu kimi özünü təsdiqlədi. Böyük tribunalardan verilən mesajlar həm də Azərbaycan xalqını dəmir yumruq əməliyyatına hazırladı. Müzəffər Ali Baş komandanın rəhbərliyi ilə rəşadətli ordumuz 30 illik həsrətə 44 gündə son qoydu. Doğrudan da bütün bu hadisələr üst-üstə yığılaraq Azərbaycanın qələbəsinə gətirib çıxardan əsas amillərdən biri olmuşlar. Torpaqların müharibə yolu ilə həll edilməsində bir zəmin yaradı. Bir hüquqi baza, siyasi baza formalaşdırır ki, Azərbaycanın hüququ var, bu məsələni artıq uzatmaq olmaz. Bu məsələ ətrafında artıq ikili standartlara yol vermək olmaz. Təbii ki, bütün bu çıxışlar, bu və yaxud digər ölkələrdə siyasi establishmentin belə deyək, gözlərini bir qədər də açmış oldu. Və nəticə itibarilə biz 44 günlük müharibədə gördük ki, Azərbaycan Ali Baş Komandanı hazırlıqlı şəkildə sentyabrın 27-də Ermənistan təhribatına cavab verdik və nəticə itibarilə də bir gün biz qalib tərəf kimi, belə deyək, Cənubi Qafqazdakı yeni geosiyasi və iqtisadi proseslərin əsasını qoymuş olduq. Prezidentin bu məsələdə polad iradə nümayiş etdirməsi Azərbaycanın qalibiyyəti ilə başa çatdı.